Düşməni ağır məğlubiyyətə uğradan qəhrəman əskərlərimiz artıq geri dönür və hazırda Qubada da sakinlər tərəfindən zəngavər əskərlərimiz böyük coşqu ilə qarşılanır. Bu günü çoxdan gözləyirdik. Hamımız illərdir qələbəyə həsrət idik. Nəhayət 28 il sonra bu sevinci yaşamaq bizə nəsib oldu. Müzəffər Ali Başkomandan və rəşadətli ordumuzun əzmi sayəsində. Bütün ölkə vətəndaşları kimi Quba sakinləri də cəbhədən qayıdan əskərlərimizi qələbə əhval ruhiyyəsində qarşılayır. Biz əskərlərimizlə fəxr edirik. Bu 44 gün ərzində bizim ordumuz çox böyük bir qələbə qazanıb, bütün bizim xalqımızı sevindirib. Biz fəxr edirik ki, belə bir gözəl ordumuz var, belə bir prezidentimiz var. Sağ olsun prezidentimizə, Azərbaycan xalqına, bizim bütün əskərlərimizi qələbə münasibətilə təbrik edirik. Şərəf sənə igid əskər, bu vətən sənə oğul deyib. Bu vətən sənə oğul deyib. Bütün xalqımız sizin qarşınızda baş əyir. Sizə gələcəkdə sülh həyatı, gözəl ailə qurmaq və gözəl həyat arzulayırıq olaraq. Bir də ki, bu qələbə ilə təbrik edirik sizi. Döyüşdə düşmənə məğlubiyyət, xalqımıza sevinç, vətən torpaqlarına azadlıq bəxş edən hərbiçilərimiz isə bu gün hamıdan çox qürurludur. Döyüşdən qayıdırıq. Şükür Allah, ayın 27-sindən döyüşdəyik. Layiqincə döyüşdə iştirak elədik. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar ölməyib, həmişə bizim yanımızdadır, ürəyimizdədir. Onların valideynlərinin qarşısında baş əyirəm. Yaşasın Azərbaycan xalqı. Bugünkü gündə mən fəxr edirəm ki, bizi belə vətəndaşlar qarşılayırlar, ürəkdirək verirlər. Hamıya təşəkkür edirəm. Düşməni iti qovan kimi qovduq, Ali Başkomandan demişkən, məhv elədik. Artıq onlar müzəffər ordunun qalib əskərləridir. Bundan sonra da xidmətlərini qalib olaraq davam etdirəcəklər.